Bismillahir-Rahmanir-Rahim. Elhamdülillahi Rabbil-Alamin. V sallallahu ala Muhammadin va alihi't-tahirin. Allahumma salli ala Muhammadin va ali Muhammad. Səyfi səjdadiyə çıxışlarının ikinci hissəsində əziz və hörmətli dinləyiciləri salamlayıram. Mübarək Rəcəb ayının, Fırsətlər ayının gəlişi ilə Müəmmîn və möminələri təbrik edirəm. Allah Taala-dan istəyirəm bu ayın xeyir və bərəkətlərindən bizləri binəsib etməsin və bu aydan çox gözəl şəkildə istifadə edənlərdən bizi qərar versin, inşallah. Seyfi Səddzadiyanın təalimlərinə və müxtəlif mövzularına keçməzdən öncə ibtidai olaraq bəzi mövzulara toxunurduq. Bu gün də bir neçə Məsəliyyət oxunmaq istəyirəm. Müqəddəs və sonkamil səmavi kitab olan Qurani-Kərim və məsumların təəllümlərinə, onlardan nəql olunan rəvayətlərə əsasən insanın əsas hədəfi uca bəndəlik məqamına nail olmasıdır. Bəndəliyin mənası budur ki, insan Şeytan vəsvəsələrinin, öz nəfsinin, nəfsinin əsirliyindən xilas olsun və bütün varlığını, bütün vücudunu Allahın razılığını qazanmaq üçün sərf eləsin. Başqa təbirlə desək, Quran-ı Kərim təbiri ilə desək, Allah Taala istəyi insan həmin Quran-ı Kərimdə işlənən abdəşkur, şükr edən bəndə olsun və onun yəni insanın bütün çalışması, bütün dəğdəğəsi Allahın razılığını qazanmaq olsun. Bu müqəddimə ilə qeyd etmək istəyirəm ki, sözsüz olaraq Allahın kamil bəndələri, kamil insanlar, məsumların bu bəndəlik hədəfləri həmişə olub və onlar yalnız Allahın razılığını qazanmaq üçün yaşayıblar. Bu yuzdən onların qiyam etməsi, onların sükut etməsi, onların hökmət etməsi, hakim olması ya onların bir küncə çəkilməsi, onların müxtəlif səhnələrdə huzur tapmaları, onların sülh etmələri və bu kimi e, müxtəlif məsələlər və bütün məsələlər təbii ki Allahın razılığını qazanmaq üçün olmuşdu və əsla əbəda nəfsani istəklərdən qaynaqlanmamışdı çünki onlar yer üzündə olan kamil insanlar və Allahın yer üzündə olan canişimləri və nümayəndələridirlər. Onlar nəfsin və şeytanın əsarətindən xilas olmuş və ömürlərini Allahın razılığı üçün sərf edən şəxsiyyətlərdir. Və bu dediyim məsələni bütün məsumlara şamil etməlik. Əziz İslam peyğəmbəri Hzrət Məhəmməd sallallahu alayhi və alihi və sallamdan nəql olunur ki, belə bir məzmunda hədis nəql olunur ki, Allah Taala məni və ondan sonra Əhli Beyti adlarını sadalayıır və sonda qeyd eləyir ki, Allah Taala məni və onları vahid bir nurdan yaratmışdı. Kulluhum nurun vahid. Bu məsumlar hamısı vahid bir nurdular. Yəni bunun mənası bundan ibarətdir ki, bunların hansı hər hansı biri Hansı şəraitdə qərarlaşsa, o şəraitin ən yaxşı formada vəzifələrindən istifadə edəcəklər və yaşayışlarını həmin şəraitə uyğun ən yaxşı formada keçirəcəklər. Həzrəti Ələleyssalam məsələn İmam Baqir Əleyhissalamın dövründə yaşasa, elə İmam Baqir Əleyhissalam necə yaşayıbsa, Ələleyssalam da elə o formada yaşayacaq və digər məsumlar da onun kimi çünki qeyd etdiyim kimi o böyük və əzəmətli şəxsiyyətlər vahid bir nurdandılar və bizləri biz insanları həqiqi nura çatdıran bir vasitələrdi ki, həmin həqiqi nur Allah təbarak və təala idi. Allahu nurus semavati vel ard. Allah göylərin və yerin nurudur. Bu baxımından İmam Səccədəleyhəssalamın öz zamanında, öz dövründə olan şəraitə görə qiyam etməməsi onun şəxsiyyət baxımından atası ilə e, fərqi üçün bir dəlil hesab edilə bilməz. Ümumiyyətlə hər bir dövrdə, hər bir cəmiyyətin islah olması üçün 2 başlıca səbəb iki başlıca əsas tələb olunur. Onlardan biri ilahi rəhbərin müəyyən şərtlərə malik olan ilahi rəhbərin varlığı, ikinci əsas e, səbəbi isə həmin e, şəraitin və cəmiyyətin bu təəllümlərə, bu islaha hazır olmalarıdır. Bizim məsum imamlar barədə bu 1-ci qeyd etdiyimiz tərəf sabit idi və tamdı. Yəni ilahi rəhbər olaraq məsumlar yaşadığı cəmiyyətlərdə, şəraitdə bunlar tam olaraq cəmiyyəti islah olmaq üçün hazırdılar, bunlar olublar və problem cəmiyyətin islahı üçün ikinci tərəfə qayıdır. Yəni cəmiyyətin bu islaha və bu hidayətə hazır olmamaları. Və İmam Səddədəleyhəssalamın yaşadığı şəraitlə Rəsul Cəfəriyanın tarix kitabından həmin şəraitlə qısa tanışdıq ə üçün bir neçə mətləbləri qeyd etməklə sözümü yekunlaşdırıram bu mövzuda. Rəsul Cəfəryan qeyd eləyir ki, İmam Səccad əleyhissalamın yaşadığı dövr elə bir dövrü idi, elə bir şərait idi ki, dini dəyərlər təhrif olunmuş və Əməvi hakimləri tərəfindən dəyişdirilmişdi. İslam hökmləri Müxtəlif insanların əlində bir oyuncağa çevrilmişdi. İbn Ziyad kimi, Həccaci ibn Yusef kimi, Əbdülməlik kimi, Əbdülməlik ibn Mərvan kimi, Allah bunlara lənət eləsin. Belə bir insanların əlində İslam hökmləri bir oyuncağa çevrilmişdi. İndi təsəvvür elə edin, belə bir şəraitdə dini dəyərlər necədə cəmiyyət arasında tənəzzül eləmiş və cəhiliyyət e, dəyərləri hansı həddə yüksəlmişdi həmin cəmiyyətdə ancaq tarix buna şahadət verir ki, İmam Səddədəleyhissalam 34 illik fəaliyyəti dövründə şiiyəliyi, şiiyələri ən çətin dövranlardan birindən keçirdi Elə bir dövrən ki, Şiələr, Əməvilər və zalim hakimlər tərəfindən əzilirdilər. İmam Sədicədəleyhissalam belə bir dövrən, belə bir çətin şəraitdə Şiə məzhəbinə, Şiəliyə nicat verdi və dua qalibində İslami təlimləri öyrətməsinin, təlim verməsinin başlıca səbəblərindən də biri buydu. İmam Səccad əleyhissəlam səhifə-i Səccadiyədə İslam təlimlərini, dua qalıbində bu baxımdan bizlərə təlim verir və bu qısa tanışlıqdan sonra Allahın köməkliyi ilə növbəti çıxışlarda Səhifə-i Səccadiyanın uca və insanın hidayəti üçün, insanın yaşam tərzi üçün lazım olan mətləblərinə toxunacaq Allahın izniylə Allah Taala bizi Quran-ı Kərimdən və vahid nur olan və bizi Allah'a çatdıran Əhli Beytdən ayırı salmasın. Vəsallamun aleykum və rəhmetullah.